Elhamdülillahi rabbil alamin. Wassalatu wassalamu ala ashrafil anbiya'i wal mursalin. Nabiyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in. Wa ashhadu an la ilaha illallah wahdahu la sharika lah. Wa ashhadu anna Muhammadan abduhu wa rasuluhu. Amma ba'd. Bildin is kimi uc esas kitabının şərhindəyəm və artıq üçüncü əsasə peyğəmbərimizi sallallahu alayhi və sallam tanımaq barədə Ə, söhbətə mövzuya keçmişik. Qaləl musennifü rahimehullah və hicrətü al-intiqalü min baladish-şirki ila baladil-islam. Və hicrətü fəridatun ala hadihi l-ümmeti min baladish-şirki ila baladil-islam. Müəllif Şeyx Mühammad Əmin Əbdülvəhab Allah ona rəhmet etsin buyurub ki, hicrət şirk ölkəsindən İslam ölkəsinə köçməkdir. Və hicrət yəni şirk ölkəsindən şirk diyarından müsəlman diyarına köç etmək bu ümmətə vacibdir. Əşharhu əl Əl-hicrə lüğətan tərk və həyə fi l-urf al-intiqal min baladin ila balad. Və Şeyx Əbi Cəbir də Allah onu qorusun şərhində deyir ki, lüğətdə ərəb dilində hicrət tərk etmək deməydi. Və ürfdə isə, yəni İnsanlar arasında adətdə isə hicrət nədir? Bir ölkədən başqa ölkəyə köçməkdir. Və amma fi istilahı şər' fə kəma qala şeyx şəriətin terminologiyasında isə şeyxin dediyi kimidir. Yəni şirk ölkəsindən, küfr ölkəsindən İslam ölkəsinə köçmək. Və hiye fəridatun muhkəmətun ləm tunsəx. Və o möhkəm olan fərzdir. Nask olunmayıb, yani möhkəmdir. Nask olunmayıb, yani onun hökümü aradan qaldırılmayıb. Va təcibu aləl muslimi izə kana fi baladin min biladil kuffari la ya'manu fihi alə dinihi va irtihi. Va sonra da deyir ki, o o müsəlmana vacibdir ki, hicrət o müsəlmana vacibdir ki, o müsəlman öz dini barədə və öz namusu parədə yaşadığı küfr ölkəsində əminamanlıqda deyil. Aydındı, yəni bir müsəlman əgər küfr ölkəsində yaşayarsa və o ölkədə öz dininin qoruyacağından, öz namusunu qoruyacağından, şərəfini qoruyacağından əmin deyilsə, arxayın deyilsə, onda ona vacibdir ki, nenəsin oradan hicrət eləsin müsəlman ölkəsinə köçsün. أما إذا كان يأمن على دينه وعرضه فيه فليست واجبة عليه ولكنها سنة الأولى أن يهاجر المسلم من بلاد الكفار إلى بلاد الإسلام شيخ دير كي يوخ أير أو همان كفر ألكسند أز ديني بارد Əmin amanlıqdadsa, arxayəndisə, onda hicrat etmək ona vacib deyil, lakin sünnətdir. Və yaxşı olar ki, o küfr ölkəsindən İslam ölkəsinə köçsün. Və ədillətu ala ahkamil hicreti sahihə minə sünnəti və sarihə minəl kitabil kerim. Və şeyx deyir ki, hicratin əhkəmləri barədə olan dəlillər sunnədən səhihdir və həmçinin e, kitabdan da Qurani-Kərimdən də açıq aydındır. Qaləl musannifuhu rahimehullah və hiya baqiyatan ila an taqumə as-saah. Malif rahimehullah deyir ki və o, yəni hicrət qiyamət saatı qopana qədər e, qalacaq. Yəni onun hökmü qiyamətə gödə qədər qalıb. والدليل قوله تعالى إن الذين توفاهم الملائكة ظالم أنفسهم قالوا فيما كنتم قالوا كنا مستضعفين في الأرض قالوا ألم تكن أرض الله واسعة فتهاجروا فيها فأولئك مأواهم جهنم وساءت مصيرا إلا المستضعفين من الرجال والنساء والولدان لا يستطيعون حيلة ولا يهتدون سبيلا fəolayk əsəllahu an ya'fu anhum və kənəllahu afuvan gəfurə. Və sonra da davam eləyir şeyx ki, dəlil isə Ən-Nisə surəsi 97-ci ayədən 99-cu ayəyəcən dəlil gətirir. Yəni hicrətin qiyamətə qədər hökmünün qaldığını. Və bu ayələrdə Allah təala buyurur ki, mələklər özlərinə zülm etmiş kəslərin canlarını alanda onlara dəyərlər. Siz nə üzərində idiniz? Onlar da dedilər: Biz yer üzərində zəyif, aciz, məzlum idik. Mələklər deyir: Məğer mələ Allahın yeri geniş deyilmi idi ki, hicrat edəsiniz? Onların sığınacağı Cəhənnəmdir. Ora nə pis bir dönüş yeridir yalnız çaresiz olan və yol tapa bilməyən kişi, qadın və uşaqlardan başqa məs onları Allah bağışlaya bilər. Allah əf edəndir, bağışlayandır. Əş-Şərh bu ayə sərihə fi bəqāi l-hicrə. Şərhdə şeyx deyir ki, bu ayə hicrətin qalıcı olmasına açıq-aydın dəlildir. Yəni nəsx olunmamasının, hökmünün aradan qalxmamasına, yəni hicrət qiyamətə qədər qalmasına bu ayə dəlildir. Wa və vejhu dələlə fi fi təvbix al-məlaikəti lil-ladina rəḍū bil-əhānəti vəd-dəym fi dīnihim və lam yəhājirū ma'a al-qudratə 'alayhā. Və dəlil burda hansı tərəfdəndir? Fikir verin, mələklər Burda yani bacararaq, yani qüdrətləri olduğu halda küfr diyarını tərk edib hicrət etməyənlərə və dinlərində yani e, aşağılığı, alçalmanı qəbul edənlər edənləri nə edir? Yani e, yəni, qınıyırlar mələklər. Və lizalik qala badaha illəl mustadəfiina. Əl-ayə. Ona görə də Allah Taala nə deyir? Növbəti ayədə deyir ki, yalnız yəni aciz olanlardan başqa. Yalnız doğudan da səyifs olanlardan başqa, yəni bir çare tap, tapa bilməyən, yol tapa bilməyənlərdən başqa. Yəni bunlar ayət deyil. Bunlar günah sahibi değillər. Lakin kimlər ki hicrət eləyə bilərdi, lakin ə, eləmədilər və neynədillər razı oldular ki dinlərində alçalsınlar, dinlərinə yaşaya bilməsinlər, e, yəni kafirlərlə bir olsunlar. Onlara artıq nədir? Onlar artıq qınanır, onlar günah daşıyırlar. İzkənəl insanu yuftənu fi dinihī və irzihī minəl kuffār və lā yəqdiru əla l-hicra fəhəzə lā ismə ələ. Deyir ki, izəkənə اذا كان الانسان يفتن في دينه وعرضه من الكفار ولا يقدر على الهجره فهذا لا اسم عليه اير انسان öz dinində və irzində kafirlər tərəfindən fitnəyə salınarsa və hicrətə qüdrəti yoxdusa, bacarmırsa hicrət etməyi, onda ona günah yazılmır. amma اذا باقيا واستسلم في دينه وعرضه مع قدرته على ذلك فانه عرضه bu vaid kimi o cür səhihdir ilk ayənin lakin bunun əksi olarsa insan yəni bacardığı halda hicrat edə bilə, bildiyi halda qalarsa və dinində irzində yəni təslim olarsa onda nə edəcək Qurani-Kərimdə bu ayədə keçən açıq aydın vaidin yəni e, yəni qorxutma ayəsinin altına girmiş olar. Yəni bu ona ona da aid ola bilər. Qal el musannifuhu rahimehullah və qəuluhu təala: Ya ibadiyya allazina amanu inna ardi wasi'atun fa iyya ta'budun. Sura malif Şeyx Mühammad Allahu nə rahmetsin başqa bir dəlil gətirir. Ankabut surəsi 56-cı ayədə Allah təala buyurur ki Ey mənim iman gətirmiş qullarım. Həqiqətən mənim torpağım, mənim yerim genişdir. Məndən qorxun, mənə ibadət edin. Əş-şərh, yəni əgər siz Allahın uca və böyük olması üçün kafir ölkədə ibadət edə bilməsəniz, onda onların müsəlman bir ölkəyə hicrət etmələri lazımdır. او غیر مسلمین ولیکن تمکینهم عباده الله فيه علی الوجه الصحيح و شیخو بیت دیر کی یعنی بو آیانین مәнəsi odur ki eğer onlara küfür ölkəsində Allaha ibadat etməyə imkan verilmirsə imkan yoxdusa onda onlara vacibdir ki müsəlman ölkəsinə hicrət etsinlər və ya qeyri müsəlman ölkəsinə lakin o ölkədə onlar düzgün şəkildə Allah'a ibadət edə bilirlər. Qaləl müsnifü rahimehullah, qalal bəğavi rahimehullah. Səbəbün nuzul hazihi l-ayəti fil müsliminəllədin bi Məkkəta ləm yəhacəru nədahumullah bismi l-iman. Və bəğavi Allahunə rahmetin ayənin təfsirində deyir ki, bu ayənin nazil olmaq səbəbi Məkkədə olan və hicrət etməyən müsəlmanlardır. Allah Taala onları iman adı ilə çağırdı. Yəni ey iman gətirən qullarım dedi. Əş-Şərh vəl-ibratu kəma qarrərhul usuliyun bi umumi ləfzı la bi xususis səbəb. Daha sonra da şərhdə şeyx deyir ki Usulçuların, yəni Usulül Fiq alimlərinin dediklərini, təqrir etdikləri qaydaya görə, ibrət, yəni mötəbər olan ləfzin ümümlüyüdür. Səbəbin xüsusiliyi deyil. İndi bunun izahı gələcək. Fə izə varədə lafzun ammun fi qədiyyətin xassə, fə, fə innəhə yəbqa alə umuməhi ma'a dukhul tilkə alqədiyyəti əlli hiyə səbəbə nuzuləl ayəti fi alumum dukhulan əvəliyə. Yəni bu qaydanın mənası nədir? Yəni deyir ki, mötəbər olan sayılan nədir? Ləfzin ümummülüyüdür, səbəbin xüsusiliyi deyil. Ardınca izah eləyir. Yəni deyir ki, əgər müəyyən bir hadisədə, xüsusi bir hadisədə ümumi ləfzlə ayə və ya hədis nazil olarsa, Yəni ümumi bir ləfz işlənərsə, onda o ləfz yenə də ümumiliyində qalır. Və o xüsusi hal ki, xüsusi vəziyyət ki, o barədə bu nazil olub, o da buna, bunu, bu ümuma ən birinci olaraq daxil olar. Aydındır? Yəni nə demək istəyir? Yəni məsələn bu Bağav Nadim işləmişdi, demişdi ki, bu ayə Məkkədə olan və hijrat etməyən müsəlmanlar barədə nazil olub. Amma ləfzi nədir? Ümumidir. Düzdür? Yəni ey Allahım qulları iman gətirmiş qulları. Yəni ümumidir. Bu qaydaya görə bütün qullara aiddir bu. Çünki ümumidir. Lakin o kəşflər barədəki xüsusi hal barədəki nazil olub. Yəni o vaxtki Məkkədə olan həmin o müsəlmanlar, onlar da bura ilk növbədə onlar daxildi. Lakin o deməyə bilər ki, yalnız onlara aitti. Aydındır? Hər kəsə aitti. Kim ki onların vəziyyətindədir, kim ki dinini yaşaya bilmirsə küfr ölkəsində, yəni hamısına aitti. Baxmayaraq ki, səbəb olaraq bunun nazil olmaq səbəbi məs o vaxtki Məkkədə olan hicrət etməyən müsəlmanlar idi. Qaləl müsennifü rahimehullah və dəlilu alal hijrəti minə sunnə qəvlühu sallallahu alayhi və sallam la tanqətəu alhijrətu hattə tanqətəu təvəbə. Və la tanqə və la tanqətəu al təvəbə hattə taṭluʿa ash-şamsü min məğribihə. Müəllif rahimehullah deyir ki Hicrətin sünnədən olan dəlili Peyğəmbər sallallahu əleyhi və səlləmin bu hədisidir. Hicrət, tövbət tövbə kəsilməyənə qədər kəsilməz. Və tövbə də günəş qərbdən çıxmayana qədər kəsilməz. Və bu hədisdə Abu Davud ravəteli və Şeyx Albani də səhih olduğunu deyir. Əş-şərh dəlilə bu hədisə iki şeyə dəlalət eləyir. Həm birinci, ki, hicrə məhkəmədir və onun kəsilməsi tövbənin kəsilməsi ilədir. Şeyx Dirki şərh etdi, bu hədis iki şeyə dəlalət eləyir. Birincisi, hicrətin möhkəm olmasına, yəni nəsx olunmamasına, hökmünün qaldırılmamasına və hədisdə bildirilir ki, hicrət Nə vaxt kəsilir? Yəni nə vaxt bitir? Vaxtı nə vaxt bitir? Tövbənin bitdiyi vaxtda, tövbə kəsildikdə. Saniyən dəlala alə anə li tövbəti haddan. Həzə huval əcəlul ʿam və huval tuluʿəş-şəms min məğribəha. Hə. İkinci şey nədir bu hədisin dəlalət etdiyi ikinci şey də odur ki, tövbənin həddi var. Tövbənin yəni kəsilən Tövbənin artıq qəbul olunmayan, bitən vaxtı var. O da nədir? Ümumi vaxtı. Yəni bütün insanlara aid olan vaxt bu hədisdə keçir. O da nədir? Günəşin şərqdən yox, qərbdən çıxması. Aydın. Demək ki, biz dərslərdə dərslərin birində bunu əslində ə, oxumuşduq. Səhv eləmirəmsə ki, tövbənin 2 dənə bizimə vaxtı var, qəbul olunmamaq vaxtı var. Birinci xüsusidir, yəni hər kəsə xüsusi olandı, hər kəsə aid ayrı olur o. Çünki insanın ömrünün əcəlindən, əcəli ilə birdir. Yəni artıq ruh boğaza çatanda, insan yəni can verəndə artıq tövbəsi nədir? Qəbul olunmur. Bu hər kəsə xüsusidir. Biri indi ola bilər, biri 10 il sonra ola bilər, biri minil bundan qabaq olub və s. hər kəstə ayrıdır. Bir də var ümumi hər kəsə aid. O da nədir? Qiyamətin böyük əlamətlərindən olan günəşin qərbdən çıxmasıdır. Qal el-Musannif rahiməllah, fə ləmmə istəqarra bil-madinəti umirə umirə bi-bəqiyəş-şərai'il-islami mislə zəkat və səum və həcc və cihad və əzan və əmr bil məuruf və nəhi an-münker və digər dəlik min şəraiu'l-islam. Müəllif rahimehullah deyir ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm artıq Mədinədə qərar tutduqdan sonra ona İslamın digər ayinləri əmr olunur. Zəkat kimi, oruc kimi, həcc kimi, cihad kimi, azan Yaxşılığı əmr edib, pislikdən çəkindirmə və s. Əhal alə hada 10 ilinə vədaha tüfya salavatullahı və hə salamuhu aləyhi və dini baq. V bunun üzərində 10 il davam eləyir peyğəmbər sallallahu aləyhi və sallam 10 ildən sonra isə vəfat eləyir. Salavatullahı və salamuhu aləyhi dini isə qalır. فقيامته الَّشَرَحْ لَأَنَّ رِسَالَتَهُ خَاتِمَةٌ وَعَامَةٌ لِلْثَّقَلِينِ الْجِنِّ وَالْإِنْسِ إلَى يَوْمِ الْقِيَامَةِ لَا نَبِيَّ بَعْدَهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ كَمَا هُوَ ثَابِتٌ بِالْكِتَابِ وَالسُّنَّةِ وَإِجْمَاعِ الْمُسْلِمِينَ نَيْشُنْ شَرْحَهُ يعني ديني قلب قلر Peyğəmbərimizin sallallahu alayhi və sallam risaləti sonuncudur. Və cinlər və insanlar üçün hamı üçündür. Yəni hamısını əhatə eləyir. Ümumidir. Həm bütün cinlər üçün, həm bütün insanlar üçün. Qiyamətə qədər. Və ondan sonra heç bir peyğəmbər yoxdur və olmayacaq. Və bu həm Quranda, həm sünnədə, həm də müsəlmanların ijması ilə sabit bir şeydir. Qaləl musannifuhu rahimehullah. Vəhaza dinihü la khayra illa dalla al-ummah alayhi və la şarra illa hazzarha minhu. Və sonra müəllif deyir ki, bu onun dinidir. Və elə bir xeyr yoxdur ki, o ümmətinə ona yönəltsin öyrətsin. Və elə bir şər yoxdur ki, ümmətini ondan çəkindirsin. Vəl xeyrulləzi dälə aləyhi təvhid və cəmiu ma yəhibbuhullahu və yərda. Onun dəvət etdiyi, yönəltdiyi xeyr təvhiddir və Allahın bütün sevdiyi və razı qaldığı şeylərdir. Və şərulləzi həzər minhu əşirk və cəmiu ma yəkrehuhullahu və yəbə. F onun peyğəmbərin sallallahu əleyhi və səlləm ümmətini çəkindirdiyi şərr isə nədir? Şirkdir, Allaha şərik qoşmaqdır və həmçinin Allahın sevmədiyi digər şeylərdir. Əşşərh və يدل لهذا من السنة qavluhu sallallahu alayhi ve sellem innehu lam yakun nabiyun qabli illa kana haqqan alayhi an yudilla ummatahu ala khayri ma ya'lamuhu lahum wa yunzirahum sharra ma ya'lamuhu lahum ve şerhda şeyh deyir ki bu sözə yani müellifin bu sözünə sünnədən dəlil peyğəmbər sallallahu alayhi ve sellemin bu hədisidir ki o buyurub məndən əvvəl olan Bütün peyğəmbərlərin üzərində haqq idi ki, ümmətlərin ümmətləri üçün bildiyi xeyirlərə onları yönəltsin və onlar üçün bildiyi şərlərdən onları çəkindirsin. Hədis səhihdir, Müslim rəvayət edib. Və qəuluhu sallallahu alayhi və sallam: "Əleykum bi sünnəti və sünnətil xüləfə-i rəşidînəl-məhdiyyin min bə'di". Və həmçinin başqa bir dəlil də bu hədisdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Mənim sünnətimdən və məndən sonra hidayət üzərində olan Rəşidi xəlifələrin xalifə, sünnətindən yapışın", yəni tərk etməyin. Yəni mənim sünnətimlə və Rəşidi xəlifələrin sünnəti ilə gedin. Ondan sonra bu hədisi də Ahmed Əbu Davud, Tirmizi rəvayət eliblər və Albani səhih olduğunu deyib. İlə ğeyrə zəlikə min mutawatirə-sünnə məal-âyât-ül-kətîrə minəl-kitâbəl-kərim. Başqa dəlillər də deyir, çoxdur Quran-ı Kərimdən və mutawatir sünnədən, yəni mutawatir yolla rəvayət olunan hədislər bu mövzuda çoxdur. قال المصنف رحمه الله بعثه الله الى الناس كافه مؤلف الله ن رحمətsin demişdir ki Allah onu yani peygamberimizi sallallahu alayhi ve sellem bütün insanlara cəmi insanlara göndərmişdir. اشرح دليل عموم رسالته من القران وما ارسلناك الا كافه للناس اي عامه بشيرا و نذيرا Şərhdə Şeyx deyir ki, Peyğəmbərimizin sallallahu əleyhi və səlləm risalətinin ümumi olması bütün insanları şamil etməsinə Qurandan dəlil Səbə surəsi 28-ci ayədir. Allah təala buyurub ki, biz səni bütün insanlara, yəni insanların hamısı üçün göndərmişik. Müjdəliəm və qorxudan çəkindirən olaraq. Və minə sünnəti qoluhu sallallahu alayhi və sallam. Üatitu xamsan lam yu'tahuna ahad min qabli. Hadis və fihi və kanə nəbi yubə'əsu ila qəumi xassatan və bu'isətu ila nasi kaff. Və sünnədən isə buna dəlil peyğəmbərimizin sallallahu alayhi və sallamın hadisidir ki, o belə buyurub mənə Məndən öncülərə verilməyən beş şey verilmişdir. Və hədis hədis yəni uzundur və orada nə deyir? O beş şeydən biri də nədir? Yəni peyğəmbər olub ki, yəni ki, demək istəyir ki, məndən qabaqki peyğəmbərlər öz qövmlərinə göndərilib, xüsusi olaraq öz qövmlərinə göndərilirdi. Mən isə insanların hamısına göndərilmişəm. Qala al və bu hədisi İmam Buxari rəvayət edib və Müslim və İmam Müslim. Qala al müsennifə rahimehullah və fətredə Allahu ta'atuhu alə cəmi'i səqəlin cinn və ins. Məlif rahimehullah deyir ki, Allah təala Bütün cinlərə və insanlara peyğəmbərimizə sallallahu əleyhi və səlləm itaat etməyi fərz etmişdir. Və dəlilü qəulu təala qul yə ayyuhannas inni rasulullah ilaykum cəmiə. Dəlil isə Ərəf surəsi 158-ci ayədir. Allah təala buyurub: de, "Ey insanlar, mən sizin hamınıza Allahın göndərdiyi rəsulam elçiyim." الشرح هذه فيها عموم رسالته ووجوب طاعته شهد الشيخ dirt ki bu ayedə peyğəmbərimizin sallallahu alayhi ve sellemin risalətinin ümumi olması və ona itayət etməyin vacib olması var qale taala qul ya ayyuha nās inni rasulullah ilaykum jamiə Allah təala buyurur ki ey insanlar Həqiqətən mən sizin hamınıza Allah, Allahın göndərdiyi elçiyim. Və qala sallallahu alayhi və salam, "Mənə kiminsə vermədiyi beş şey verilmişdir" və zikri minha və kanə nabi yubəs ila qəumi xassatan və mə'əs ila ila nəs ammə. Və həmçinin hədisdə peyğəmbər sallallahu alayhi və salam buyurur ki, "Mən mə, mənə məndən qabaqkilərə verilməyən beş şey verilmişdir və onlardan biri də odur ki hər peyğəmbər öz qəvminə göndərilərdi mən isə insanların hamısına ümumi olaraq göndər insanlara göndərilmişəm lakin qadi yaqulu yəqu, qail mə vəchü dukhulil cin fi hadi l-aya burada şeyx maraqlı bir məqama toxunur deyir ola bilər kimsə desin ki bəs cinlərin bu ayəyə hansı yöndən yəni aidiyatı var çünki müəllif nə demişdi bu ayəni gətirir və deyir ki, burada e, bu dəlildir ki, Allah bütün cinlərə də insanlara da peyğəmbər sallallahu əleyhi və səlləmə itaat etməyi əmr edib, fərz edib. İndi burada da ona görə şeyx deyir ki, bunun dəlili, yəni dəlili nədir? Burada axı ayədə de, "Ey insanlar keçir." Aydındır? Və həmçinin başqa o biri ayədə də Yəni ins bütün insanlara, yəni insan sözü keçir. Ha da yahtaju ila bayan. Bu açıqlamaya ehtiyacı olan bir şeydir. Wa zalika an al-jinna minan-nas bidalalatil-luğati wash-şer'i. Və, və bu da nədir? Bu açıqlama odur ki, cinlər də nəs sözünə daxildilər. Nəs sözünə, yəni insanlar sözünə cinlər də daxildilər. İki yöndən Birincisi lüğət baxımından, ərəb dili baxımından, ikincisi isə şəriətdə. Yəni insanlar nəs diləndə cinlər də nəzərdə tutula bilər. Fəminci hətə lüğəti lafzun nas <coughs> minan naus və o kəsrətul hərəkə. Birincisi lüğət baxımından ennas sözü ennaus sözündəndir. Və o da hərəkətin çoxluluğu çoxluğudur. Yəni çox hərəkətə nəus deyilir və nəs də bundan eyni köklü sözdür, bundan götürülüb. O mincihətəş-şərəh. Hədis İbn Məsuud. Şəriət cəhətdən isə İbn Məsudun Allahu narazı olsun hədisidir ki, kənənəsu minəl insi yabudunanas min aljin alhadis hadisdə deyir ki insdən olan ness belə deyək də ness sözündən gedir də söhbət. Yəni biz onu insanlar kimi tərcümə edirik. Amma şeyx deyir ki həm lüğətdə həm də şəriətdə ness sözü cinlər barədə də gəlib. Çünki bax hadisdə İbn Məsud radiusullahən nə deyir? Deyir ki insdən olan ness Cinnən olan, cinlərdən olan nəsə neyirdi? İbadət edirdi. Aydındır? Deməli, burada nə nəzərdə tutulur? Yəni insanlardan olan kəslər belə deyədə dəstəmi deyək, kəslər cinlərdən olan kəslərə, cinlərdən olan dəstlərə neyidilər? İbadət edirdilər. Burada bizə lazım olan odur ki, ənəs sözü ayələrdəki keçir ki peyğəmbər sallallahu əleyhi və səlləm nəs bütün nəsə yəni göndərlib orada həm insanlar nəzərdə tutulur həm də cinlər qala al-musnif rahimahullah və akməlallahu bihi'd-din və dəlilu qəuluhu təala el-yevmə akmaltu lakum dinakum və atmamtu əleykum ni'məti və rəzito lakumülislamə dinə müəllif rəhməhullah deyir ki və Allah onunla dini tamamladı və dəlil də məidə surəsi 3-cü ayədir ki Allah təala buyurub bu gün sizin üçün dininizi tamamladım sizə olan nə'mətimi tamamladım və sizə din olaraq islamı razı qalıb seçdim əşşar نزلت هذه الايه سنه 12 من الهجره يوم عرفه وكان يوم جمعه بو ايا شرحت شيخ دير كي بو ايا هجراتين 10 ilinde nazil olup arafa günü ve hemen ilde arafa günü cumə gününə düşmüştü nazalat alayhi sallallahu alayhi wa sallam bi arafa وهذه الآية هي آخر ما نزل من بيان الشرع فبو آية صلى الله عليه وسلم عرفة نازل olub آية بياننا آيد olan sonuncu نازل olan آيادر وهناك رواية أخرى أن آخر ما نزل واتقوا يوما ترجعون فيه إلى الله başqa bir rivayətdə var ki, sonuncu Qurandan sonuncu nazil olan ayə Bəqərə surəsi 281-ci ayədir ki, Allah Taala buyurur ki, Allaha qayıdacağınız o gündən qorxun. Fa jamaa ehlu al-ilm bayna al-riwayat fa qalu və ilim ehli də bu rivayətlərin arasını arasını cəm edib فديبلر من حيث بيان الدين آخر ما نزل اليوم أكملت لكم دينكم وأتممت عليكم نعمتي ورضيت لكم الإسلام دينا ومن حيث التذكير باليوم الآخر واتقوا يوما ترجعون فيه إلى الله وبجامعنا رأينا دي يعني بآية من ده نازل أول مش olduğu barədə rivayet var. 11 ayəndə ona görə də alimlər deyirlər ki, yəqin ki, dinin bəyan, bəyanı barədə olan son ayə, yəni şəriətin hökmləri bəyanı barədə olan son ayə Məidə surəsindəki ayədir ki, bu gün dininizi sizin üçün tamamladım, kamil etdim. axirət gününü yadasalmaq barədə olan ayə isə sonuncu o biri ayə Bəqərə surəsindəki ayədir ki, Rəbb Allah'a qayıdacağınız gündən qorxun. Və düşünürəm ki, bu günlük kifayətdir. Və artıq inşallah, yəni kitabın sonuna 3 də, də, dərsimiz qalıb, cəmi 3 dərsimiz qalıb. Ona görə də ə, yaxşı hazırlaşmaq lazımdır cəb bu suallara cavabları göndərmək lazımdır və inşallah imtahan yəni uzaqda deyil. Vallahu a'lem və sallallahu vəsallam alə nabinə Muhamməd.